Bildiyiniz kimi dünən Türkiyə ve Azərbaycan iş adamları arasında dövlət rəsmilərin, nümayəndə heyətlərinin iştirakı ilə birlikdə geniş biznes forum keçirilmiş və həmin biznes forumda ilkin danışıqların və həyata keçirilən işlərin nəticəsi olaraq bir sıra mühüm iqtisadi sahədə müqavilələr imzalanmış. Bunlar müxtəlif sahələri əhatə edir, həm dağ mədən sənayesində fəaliyyətlə bağlı həm tekstil, həm nəqliyyat, hər iki ölkələrə qarşılıqlı layihələrin və həyata keçirilməsi və sərmayələrin qoyulması. Qeyd etmək lazımdır ki, Türkiyə ilə Azərbaycan arasında hər zaman olan dostluq və qardaşlıq münasibətləri və əlaqələri hal-hazırda yüksələn xətlə davam edir. Dövlət başçımızın siyasətinin nəticəsi olaraq, Şanlı Qarabağ zəfərimizin nəticəsi olaraq bölgədə həyata keçirilməsi nəzərdə tutulan yeni layihələrin, nəqliyyat qovşaqlarının müxtəlif formatlarda, üç tərəfli formatda, 3+3 irəli sürülən formulaya əsasən həyata keçirilən birgə əməkdaşlıq layihələri iqtisadi subyektlər üçün də, şirkətlər üçün, iş adamları üçün geniş imkanlar açır. Nəhayət, bugün bir sıra dövlətlər və dövlət qurumları arasında olan təşkilatlar arasında sazişlərin də imzalanması nəzərdə tutulur. Bu sazişlərin nəticəsində bizim Türkiyə bazarına daxil olan məhsullarımız, Türk məhsulların Azərbaycan bazarına daxil olan məhsulların sertifikatlaşma prosesinin sadələşdirilməsi və avtomatlaşdırılması nəzərdə tutulur. Və həmçin bildiyiniz kimi bu ilin mart ayının birindən iki ölkə arasında güzəşli ticarət, yəni preferensial ticarət sazişinin icrası başlanılır. Bu da öz növbəsində inanırıq ki, ticarət əlaqələrinə böyük tövbə verəcəkdir. Nəqliyyat və logistika, rəqəmsal iqtisadiyyat, birgə sərmayələrin yatırılması, hər iki ölkələrin ərazisində yeni layihələrin, kənd təsərrüfatı və tekstil kimi sahələrdə xüsusilə həyata keçirilməsi imkanları əsas müzakirə olan mövzular arasındaydı.